Görev deputat götürür. Deputata zenciriyorum. Zenciriyorum. Öyle bunun köməkçi deyəsən türkçü nədir? Yıldırımdadır, Yıldırım. Şey, Fatma'nın, Bərdənin deputatının köməkçisi deyəsən türkçü, Yıldırımdadır. Yıldırım. Ay Yıldırım müəllim, ay telefonu götür, yuxarıdandır, yuxarıdan. Götürmür ay, telefonu götürmür ay. Götürmür ay telefon. Xəttə düz də götürmür ha. Ama Yıldırım götür. Yıldırım götür. Götürməyin peysər da Yıldırım. Götür ay Yıldırım. Götür ay Yıldırım. Götürməyənə söymüşəm. Uğraş səsimi açıb oxuyub götürmürəm. Aya götür telefonu. Götürmür telefonu. Küpe olur götürmür. Sesimi açıp okuyup ha buna bak. Buna bak sesimi açtı okudu. Şey baktı sesime götürmedi. Götür de köpeği olur götür de cırıvı olur cırıvı götür de. Bu yazın bir şahindi. Yazın bir şahindi. Yo yo şey ne de o Rauf harfi. Rauf'tu. Rauf. Bizim lehçemiz bir te. Rauf'tu. Rauf'tu. Yazın Rauf'tu. Belki onu da götürelim. Şöyle götüreceğim. Petuh oğul Petuh. Götüm oraya. Bay bay bay. Ay canım balık hafize zenciliyim. Balık hafız. Hafiz. Hafiz Hacı. Bu bir yaxşı kişidir. Her bir yaxşı kişidir bu yaxşı. Hafiz Hacı bir yaxşı kişidir. Hafiz Hacıyev yaxşı kişidir sözün əsl mənasında. O buna bu yüzden zəngiliyim de. O bu yüzden zəngiliyim buna bu Hafiz Hacıyev'e. Bir cədəyə gəlsən vətənlərim paylaşım. Bu bir növrəyə zəngiliyim. Aha. Bu bir növrəyə zəngiliyəcəm indi buna. Aha. Hafiz müəllim nə tərsiniz? Hafiz müəllim deyəcəm nə tərsiniz? Canınız başınız cicci olsun. Yatırım ay bu niyə götürmür telefon? Yatırım bu Hafiz görəsən? Ay Hafiz müəllim nə tərsiniz? Canınız başınız nə tərdi? Ay gözəl insan. Hafiz müəllim, bu Vasif Talıbov istifa verdi. Vermələr cılafı idi mi? Neydi bu? Ne mesele idi? Bəli, kim idi? Qabildi, Qabil. Sizi sevən blogger, Qabildi. Salam Qabil. Sağ ol Sağ. Qabil. Elə verməli iş verdi. İndi onun yerinə götürülən adam nətər olacaq? Yaxşı adam olacaq mı görəsən? Götürülmüyor. Onun yerinə də olan deyil. O səviyyədə bir adamdır. O da tutulmalıdır, həbs edilməlidir. Qabil, hüzur yerindəyəm, qoçum mən sənə zəng edəcəm. Oldu qadır, sağ ol, sağ ol. Oldu. Sənin tanıdığın adam hüzur gedirdi, bu keçmiş polis idi, o vaxt sən mənim vaxtımda işte, hüzurdayım, qoçumda. Adil Əliyev mi gedir, Adil Əliyev mi gedir onun yerinə? Valla xəbərim yoxdur, qoy, çıxanda çöpəyəcəm. Oldu, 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 sağ ol, sağ ol. Sağ ol. Hafiz Hacıyev kesin evə hüzur yerinde. Bu adam indi də hüzur yerində. Bu mollalıq verir bu müəllim. Neyse, Hafiz Hacı, Hafiz müəllim. Yaxşı kişi deyil. Xoşuma gəlir o. Deməli, keçək buradan.
Deputat. Əliyev Ağdamın deputatına bir zəng eləyə. Ağdamın deputatı. Görək indi bunlar telefon götürəcəklər bu əclafa. Hamısı mənim nömrəmi bilir, bəlkə götürmədilər. Yox, çağırdı, çağırdı. Çaldırıyorum. Ağdamın deputatını çaldırıyorum. Çaldırıyorum. Görək çalacaq mı bu? Çalacaq mı bu? Çal, çal. Çal mənim üçün. Kimdir bu? Bəxtiyar Ağdam. Ay Bəxtiyar, götür tütəyi, çal mənim üçün. Götür. Ay bunlar, biz, telefon hələ bu Alman nömrəsidir də, belə nömrələri götürmürlər. Bu əclaflar xalqın necə telefonunu götürürlər. Hələ köməkçi deyil, deputat deyil bu. Düdük götür, düdük götür. Götür. Yazdım düdük götür. Ha, keçək başqa bir deputat. Deputat sonra görək deputat. Cəlilabadın deputatına zəng eləyək də. Cəlilabadın deputat. Cəlilabadın deputatı hara götürür? Bəyəki Yıldırım yəqin ki Bərdənin deputat köməkçisi Yıldırım yəqin ki Fatma ilə cütləşir, ona görə götürmədi telefonu. Cütləşir o Fatma ilə. Adama deyirlər, ay cırıq Fatma, sən ərin zadın yoxdur mu? Sən xeyir ola, bax o, bir oturursuz, bir yersiz, bir gəzirsiz, sən xeyir ola. Sən bir qadın tapmadın mı köməkçi götürəsən? Sən cavan oğlan götürdün özünə köməkçi. Ha, niyə? Niyə də niyə? Sən deməli qayrışmaq üçün deputat. Görürsünüz əzəmətən deputatların heç biri telefonu götürmək. Vüqar Bayramov Füzulinin deputatı. Füzulinin deputatına zəng eləyir. Görə bu götürəcəyim. Çoxsu mənim blokat var. Çoxsu mənim blokat var. Bu da blokat 100% var. Görürsünüz. İndicə bunu bu biri nömrəyinə zəng eləyək də bu biri nömrəyinə. Bu biri nömrəyinə zəng eləyək Füzulinin deputatına. Aha. Görək bu tərəfdən zəng olsa deməli mənə blokatdır. Füzulinin deputatını da bura perevod elədim. Qoy o birisini də perevod edeyim. Deputat. Yıldırım Fatma Rauf. Deməli Ağdamın deputatını da bura perevod edeyim. Yazmışdım düdük götür telefonu. Açıqdır. Açıqdır düdük. Düdük. Hele şey de okuyup ya. Mən 100% blokattı bu. Buna ben yazmışam düdük götür telefonu. Gördünüz baktı. Baktı. Ha, indi qoy buna bir zəng edeyim görüm. Ha, gəlin buradan buna zəng edeyim. Füzuli Bayramov. Bayram. Aa, bak o nömrən blokatmış. Bak burada çıktı. Bak adı gördünüz mü? Ba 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 ba. O biri nömrəni blokat bir şey cilav. Ha? Görürsün. Alo müəllim nə tərs müəllim nə var nə yox? Çox sağ olun, necəsiniz? Sağ ol. Mənim o biri nömrəni niyə blokatırsınız? Kimdir danışan? Qabildir, Qabil. Mənim nömrəm blokat atırsınız, hiç düz eləmiyirsiniz. Mənim kimi oğlanı blok atmaq olar mı? Qaçdı. Qaçdı. Vaxtım yoxdur, Qabil. Ay sənin, ay səni. Gördünüz mü? Gördünüz mü nə təri qaçdı? Gərək söyərdim əvvəldən. Götürməyən ana bağışını söymüşəm telefonu. Götür adam kimi danışaq. Ben söylemek istemiyorum. Söylemiyorum. Sadece özler değiller söy abi. Özler değiller söy abi. Söy. Genire numarası yoktu mu bende? Genire. Hocam ben buradan. Reis. Reislere zincirle. Polis reisi Usubov'un kardeşi. Polis reisi Usubov'un kardeşi.
Görə bu da mən bloka salıb, bu götə vuru göt. Ramil Usubun qardaşıdır, polis rəisi. Qobunu belə eləyək də. Burada onsuz da blokda kimi görünür. Bunu bu tərəfə salaq buradan zəng eləyək. Bunu bura atım. Alo! Alo! Aleyküm selam. Necəsən Kevin almıyorsun el oğlu. Azərbaycanın qeydətli oğlu eşq olsun sana. Eşq olsun, eşq olsun. Sağ ol, var ol. Güzel insan. Çok sağ ol. Sağ mən sihhətimizi istəyirəm Allah da eysən. Ancaq dua edirəm ki, tezliklə Azərbaycana gələsiniz. Dövləti əlimizə alasınız. Cəmaat üçün bağçı olasınız. Gözəl bağçı ancaq. Sağ ol, çok sağ ol. Bize eşk olsun, size eşk olsun. Bu hakimiyette duranlara, iri boynuzlara da eşek koysun. Sağ ol, var ol kadın. Mənim bir dostum var, dostum. Ha. Alo. Ha, ber buyur buyur. Benim bir dostum var, o YouTube'da çıkır, ancak çıkış edir, hükümetin tənqid edir. Ben ona deyirəm ki, tezliklə bu hükümetin beyni kırılsın. Benim dolu gel kardeşlerim gelsin hakimiyete. Deyir ki, o da olacak, az kalıp. Mənə deyir, az kalıp. Dözkinden az kalıp. Bəli, elə olacaq. Az qalıb, az qalıb, gözəl Valla insan. and olsun deyirəm. Mən sizin səsinizi eşidəndə sevinirəm and olsun Allah. Sənin, Elşadın, o billərin and olsun Allah. Sağ ol, var Prosto, ol. ne diyeyim sana bu hükümet hükümettir. Tezliklə gələsi onu artıq deyirəm. Allah, talışlar mal ses verecek mi talışlar? Kur'an'a and olsun. Benim bütün etrafım hamısı size ses verecek. Sağ ol, var ol, bey. Çok sağ ol. Çok teşekkür ederim. Ben sizi her zaman olursa olsun ancak sizi müdafiye edip sizin yakışılığı ancak diyeceğim. Diyeceğim ki bu adam hükümete gelse, bahçe gelse halk yakışı yaşayacak. Çok sağ ol, var ol, başına dönüm. Çok sağ ol. Allah kurban olsun. Yaxşı sağ ol. Sağ ol. Allah amanda Allah Teala tezliklə düşmənlərinizin beli kırsın. Sağ ol, var Bunu ol. arzu edirəm. Çok sağ ol, çok Sağ ol. teşekkür ederim, sağ ol. Elşad. Demek Bakı'nın Türkan kasabasında sağ olduğu halda ölmüş kimi resimleştirilip torpaqları satılmış yaşlı kadınlara vəkil tapmakta devlet organlarına şikayet etmekte yardım eden yerli sakin Natiq Mahmud Soy narkotiklə şərlənərək 1 il 9 ay həbs cəzasına çatdırılıbdır. Həbs edilibdir. İşte günahı olan 5 nəfər cəzalanıb. Onun dəyərli həmvətənim, dəyərli soydaşlarım, deməli adamları Türkan qəsəbəsində camaat həyatda deyil, ayaq üstə gəzirik, ölməyibdir. Ölmüş adam kimi torpaqlarını sənədləşdirib satıblar. Bir də camaat gedir torpağına, deyirlər nəyə gəlibsən ya bura, sən ölübsən, get içinə, budur sənəd də mənim adımadır. Dəyərli adam görün necə cinayətkarlar var, necə əclafılar var, necə şərəfsizlik var. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlar, bu nədir? Bacı. Bu noktada mazur görün. Zira